eleştiriyorum ve bizim daha büyük görüşlerimizden biri 6 fevral saat 3-5 arası Axtafa rayon şehir stadionunda təxminən 4-5 min nəfərlik biz üçün iştirakçı olacaq konsert proqramı ilə bizim çıxışımız olacaq. Biz sonuncu düşünürük ki bu sonuncu çıxışlarımızdan biri olacaq. Yəni bizim cədvəli çoxlarında var. Bilir ki biz ilk çıxışımızı da Qırğız kəndindən başlamışıq. Sonuncu çıxışımız da Qırğız kəndində olacaq. Bu təbii Axtafanın bütün kəndləri bizə əzizdir, doğmadır. Hər bir Axtafanın